Salam əziz izləyicilərimiz, xoş gördük sizləri. Biz bugün Zaqatala rayon Sabunçu kəndində gözəl gənc bir müəlliməmizin evində qonağıq. Xoş gördük müəllimə sizi. Xoş gəlmisiniz. Çox sağ olun. Müəllimə neçənci ildə anadan olmusunuz? Mən 1986-cı ildə anadan olmuşam. Hansı ali məktəb bitirmisiniz? Ağcabədi Pedaqoji Texnikumu bitirmişəm. Çox gözəl. Hansı ixtisas üzrə dərs deyirsiniz? İbtidai sinif müəllimi kimi fəaliyyət göstərirəm. Nə gözəl. Müəlliməlik fəaliyyətinizə nə vaxt başlamısınız? Müəllimlik fəaliyyətinə 2010-cu ildən başlamışam. Nə gözəl. Hansı məktəblərdə çalışırsınız? Mən Sabunçu kənd Ümumi Orta Ümumi Təhsil Məktəbində fəaliyyət göstərirəm. Çox gözəl. Ümumilikdə neçə il fəaliyyət göstərirsiniz müəllimə? Ümumilikdə 16 ildir müəllim kimi fəaliyyət göstərirəm. Çox gözəl. Allah uğurlarınızı bol eləsin, illərinizin üstünə illər gətirsin inşallah. Amin. Təxriratlarınız, mükafatlarınız olub heç müəllimə? Məktəb rəhbərliyi direktor tərəfindən olubdur. Bəli. Bəs müəlliməlik sizin üçün nə deməkdir? Müəllimlik mənim üçün elm, savad, bilik, yəni gələcək nəsillərə elm, bilik öyrətməkdir. Onları vətənə, dövlətə layiqli bir övlad kimi yetişdirməkdir, yəni. Çox gözəl. Müəlliməlik və sənəti həm də şərəfli, həm də bir çətin peşədir. Onun belə deyək də, onun layiqincə yerinə yetirmək gərəkir hər zaman. Müəllimlər belə deyim, məsuliyyətli olmalıdırlar. Şagirdləri tərəfindən hörmət qazanmalıdırlar. Onu da layiqincə yerinə yetirməlidirlər. İnşallah, necə ki siz hörmətli müəllim, o müəllim kimi fəaliyyət göstərirsiniz. Həyat yoldaşınızın adı, soyadı? Həyat yoldaşım Rəcəbov Hacı. Bildiyimizə görə çox gözəl, gənc bir anasınız. Neçə evladınız var? Mən 2 övladım var. Bir oğlum, bir qızım var. Adlar? Oğlum Rəcəb, qızım xanımdır. Ali məktəb bitiriblər. Yox, oğlum hal-hazırda ali məktəbə hazırlaşır. Yəni 9 illik orta məktəbi, yəni əla qiymətlərlə bitirib. Nə gözəl. Hal-hazırda ali məktəbə hazırlaşır. Yəni çox yaxşı oxuyur kursda da. Həmçinin məktəbdə də əla qiymətlərlə oxuyur. Yəni çox gözəl. Yəni. Nə gözəl, çox gözəl. İnşallah ki anasının yolunu davam elətdirər. Allah əziyyətinizi yerdə qoymasın heç zaman. Çox gözəl, amin. Müəllimə, inşallah sizi buradan çəkdiyi işıqlandıracaq Allahın izi ilə. Buradan sizə baxacaqlar. 10 il sonra, 20 il sonra, 5 il sonra inşallah nəvələriniz olacaq, nəticələriniz olacaq, hətta kötücələriniz belə olacaq Allahın izi ilə. Sizə buradan baxacaqlar. Onlara nə ürək sözlər bildirərdiniz? Onlara deyərdim ki, nümunəvi şagird olsunlar, nümunəvi balalar olsunlar, vətənimizə, dövlətimizə layiqli olsunlar. Hər kəs, yəni gözəl peşə sahibi olsunlar. Amin. Biz də amin deyirik. Amin deyirik. Allah heç bir zaman, heç bir valideynin əziyyətini yerdə qoymasın, belə deyək. İnşallah ki, sizin də əziyyətiniz yerdə qalmaz. Çox sağ olun, var olun müəllimə. Gəldik sizinlə tanış olduğuma çox şad oldum müəllimə. Mən də çox şad oldum. Bu ucqar bir kənddə belə bir gözəl müəlliməmiz var. Biz də gəldik, tanış olduq. Çox sağ olun, var olun. Xatirələrinizi bizimlə bölüşdüyünüz üçün sizə dərin təşəkkürümü bildirirəm. Var olasınız. Sağ olun, minnətdaram.